yarim, kalbim sana bağlı. Gel uyansın şehrim, nağmeli bu karlı. Gel seherim, seherim, kalbim sana bağlı. Gel uyansın şehrim, nağmeli bu karlı. Sen dünyanın gözünün nuru, sen şehir seni. Aa, güneşin sevimli yarı, sen hüzün seni. Yüzünü ışıklat, senin bir hayal. Gel seherim, seherim, gönlüm seni sesler. Gel uyansın şehrim, coşsun bizim evler. Salam, hörmətli tamaşaçılar. Bu gecə yaddaşımız dil açacaq. Gözəl xatirələr yada düşəcək. Sənətçilərimizi xatırlayacaq. Ürək açan mahnılar eşidəcəksiniz. Özünüz fikir verin. Bir yerdə ki, Gülarə Əliyev adına Dan Ulduzu instrumental ansamblı var, o yerdə əlbəttə ki, ürək açan mahnılar, təravətli nəğmələr səslənəcək. Fikir verin, görün bu gecə nə qədər qonağımız var. Onlar gəlsərimin işığını və Dan Ulduzu instrumental ansamblının ətrafına toplaşıblar. 1998-ci il Dan Ulduzu instrumental ansamblı üçün əlamətdar bir tarixdir. Çünki bu il onların əmək fəaliyyətinin 30 ili tamam olur. Bu münasibətlə mən istərdim, Dan Ulduzu instrumental ansamblının bədii rəhbəri Həsən Ağa Qurbanova söz verim və ondan xahiş edim ki, qonaqları özü təqdim etsin. Xoş gəlmişsiniz. Əyləşin. Çox sağ olun, Afəli xanım dediyimiz sözləri eşitdik, dinlədik və verilişimizin əvvəli Köçərli bəstəkarımız Fikrət Əmirovun Gözün Aydın Operettasının uverturu ilə səsləndi. Bu 30 il münasibəti hamımızın göz aydın olsun deyirəm. Təbrik edirik. Hamını təbrik edirik. Əlbəttə gözəl xatirələrimiz olacaq bu gecə. Mən əminəm. Və gəlsərimin də ənənəsi var. Və ənəniyə görə gərəksiz onları təqdim edəsiniz. Təqdim edeyim. İlk növbədə heç bir təqdimata ehtiyacı olmayan Respublikamızın xalq artisti, görkəmli sənətkarımız, Lora xanım Kərimovu. Xoş gəlmişsiniz. Sevimli müğənnimiz, Respublikanın xalq artisti Mirzə Dayı Babayev. Çox. Son dövrlərdə, əlaqsız, Dan Ulduzu ilə sıxı bir surətdə yaradılıq işləri ilə əlaqəli olan Zahar Uzayev. Çox gözəl. Bizim bir solistimiz var, Şəmsiyə Əli qızıdır. Xoş gəlmişsən. Gözəl müğənnimiz Əli Mirəliyev. Bəli. Və son beşik Aygün Hümbətov. Aha, o da sizin son beşik, hə? Bu ansambl hər günü, hər saatı İstər səfərdə olsa, istər lediyasında, istər studiya çəkilişində məzərasız olmur. Əlbəttə. Gözəl xatirələrlə dolu, xatirələrlə bağlı bir kollektivdir. Və bununla bağlı İcazə Bəşəz Fulara xanım, bir mən əhvalatı danışayım. Buyurun. Xayiş edirəm. O belə xanım. Aha, nə yadınız da deməli, görkəmli dirijor, Niyazi, Fulara xanım. Ancaq Həsən ağa, dəmduxtarı ilə danışın da. Yəni ki, olduğu kimi, nə cavabsa elə danışın. Nəsə deyəsən, bir sir var burada, hə? Deyəsən, sən, deyəsən. Bizi dəvət eləmişdi kabinetinə. Bu ansambl hər günü, hər saatı
İster səfərdə olsa, ister mediasında, ister studiya çəkilişində məcərasız olmur. Gözəl xatirələrlə dolu, xatirələrlə bağlı bir kollektivdir. Və bununla bağlı, icazə versəz Flora xanım, bir mən əhvalatı danışayım. Buyurun. Xayiş edirəm. O belə xanım. Aha, nə yadınız da çıxır? Deməli, görkəmli dirijor, Niyazi, Flora xanım. Əncə Həsən ağa, dən duxtarı ilə danışın da. Yani ki, olduğu kimi, ne cevapsa helə danışın. Utanmadın. Nəsə deyəsən, bir sir var burada. Deyəsən, deyəsən. Sizi dəvət eləmişdi kabinetinə. Şövkət xanım Ələşbərovanın 60 illik yubileyi olmalıydı. Biz de içeri daxil olduq, maestro Niyazi söhbət elədi, şirin söhbətdə belə. Biz o xoşlayardı, şirin piyayla salmaq. Nəsə söhbətdən sonra dedi Flora xanım, hansı ansambl olacaq? O zaman Flora xanım dedi, yeni bir instrumental ansambl. Dedi, heyət nədir? Dedi, 10 skripkadır, 4 aytdır, 5 piyançeldir. Nə instrument gəlir, hamısını Flora xanım bir-bir sayır. Xoşa gəlmək. Bu instrument yazı da belə baxır. Qaytdı, az qalır elə mənim kollektivim əsasın. Nəsə, sağ olacaq, dedim Flora xanım. Dedi, yaxşı olur hər şey. Dedim, onu da məşq eləyək, de eləyərik inşallah. Nəsə, konsert başlayırdı, o zaman Tariyəlin də xatirində olar, avasında. Və bir Ələsiyev də var, çünki kvartet çıxmışdı səniyə, Ələsiyev indi Türkiyədədir. Konsertin başlamağına 10 dəqiqə qalır, konsert başladı. Birinci şöbədə Nəriman Əzmovun rəhbərliyi, Xalq Çağatır Orkestri zor çıxış eləyir. Flora xanım, nə oxuyasınız? Niyə bilmirsən nə oxuyam? Ən yaxşı mahnılarda. Əyvə, hamısı yaxşıdır bunların. Səhniyə çıxdı, oxuyur Flora Kərimova. Müşahidə edir Həsən ağa Qurbanov, səhniyə çıxanda Flora xanım qaçı, Həsən ağa nə oxuyar? Dedim, ən yaxşı mahnılardan. Gəldik, deməli, rəyalın yanında oturmuşuq. Flora xanım belə təbəssüm elədi. Gəldi, nə başlayaq? İndi istər-istəməz, o Eza İbrahimova yeni yazmışdı mahnını. Doya doya bilmirəm. Doya, ey vətən. Yadımda. Ey vətən. Ən çox sevdiyi mahnılar da o vaxt bu oranda. Neyinirsiniz, köşümüzü köç çıxartdı. Çox. İnanın, maestro Niyazi də... Heç məşq də eləməmişdir. Məşq edini birindən bir-birimizin üzünü də görməmişdir. Məşq eləməmişdir. Maestro Niyazi də əllərini qoyub, lojadan bizi belə seyr eləyir. Çıxanda dedi, nə deyim? Çox yüksək səviyyədə. Flora xanım dedi, o məşq eləmişdir belə. Yox, dili gəlmədi, sorursun ki, hanı 10 skripka? Bilmirəm, sizin yadınızı gəlir yoxsa yox. Bir 15 ilin söhbətidir gərək ki, bəlkə də səhv eləyirəm, bəlkə də daha çox olar. Onda sizi piyano çalan kimi, məşhur piyano çalan kimi tanıyırdılar da. Mən sizdən bu studiyada müsahibə aldım. Gözün aydın tamaşasına siz dirijorluq eləyirdiniz. Nə düzdür? Yadınıza gəlir. Xəzər studiyası. Bəli, bəli, bu, bəli, bu studiyada, bəli. Xəzər studiyasında. Bəli, burada elə gənc kimi sizdən müsahibə aldım. Bəli, görsün Oferin xanım, elə gün olmuş ki, bizdə... Nəsə bir xatirə olmasın. Xatirə yaranmasın. Ha, o məmiyyətlə başladıq. Burada da belə oldu. Elədir. Bax bu da tarix açdı. Görürsüz ki. Bu da tarix. Həmin ki, uvertüra ilə başladığınız konsertə. O necə oldu? Bax nətər oldu ki, sonra gəldiniz, tanıldınız o instrumental ansamblına rəhbərlik etdiniz. Sonra o ora dirijorluq etdiniz. Qismət idi. Allahın qisməti idi. Bir iş var ki, Həsən ağa bu ansamblı bərpa eləyəndə, yəni Gülərə xanımın elə rəhmətə gedəndən sonra bu fikirə düşdü, elədi. Yəni, bu abu havadan ayrı bir şeydir, musiqiyə bağlılığı var idi. Ondan qabaqda Həsən ağa bir gözəl ansambl yaratmışdı, onda yadındadır. Bəli, bəli. Çox gözəl ansambl idi. Ancaq nə qədər olursa olsun, o çox gözəl musiqiçidir. Yenə də gözü bu ansambl deyildi. Çünki burada çalmışdı, rəhmətlik indi olmasın, beyişdi Gülərə xanım. Həsən ağanı çox istəyirdi, elə qismətinə gəldi çat. İsmi Rüçqü. Sənə qurban olum, gəl bura, İsmirəm. Bayaqlar, görürsünüz, bəhəm, gəlin ki, bu kollektivin macərası var. Gecənin bu saatində. Mən nə demək istəyirəm, o dostlarımızı, tanışlarımızı, hamısının kiminsə xatırlamadımsa, Allah mənə bağışlasın. Onlarsız mümkün deyil bugünümüz.
onlar orkestrin təməli idilər. Esmiranı səhərdən gözüm axtarırdı. Yəni bilirdik ki, gələcək mütləq gəlməyə bilməzdi. Beşdik olsun Minira, Minira. Həmişə bir rəfiqə idik. Bir yerdə bunlar çox yaxın idilər Gülara. Belə Gülaranın üç bacı idilər bunlar. Esmira burada, Abbas. Sonra bax mənim bu qardaşım Nadir, Nadir. Kamil heç, Kamil bizim deyirəm ki, hər kəs öyün qardaşımızdır. Nadir, paşa. Hə, tarçalanmış. Tariyyə. Olaqam, elə olaqları xatırlamam. Sonra Zarıçka, Zarıçka var idi, indi Türkiyədə skripka çalır. O heyfin, o yerlərin, o dördə o çalırdı. Her gün tutup ölen sevinçten güle güle o baş bu başa kaçan teze bir don giyen de ferehten pervazlar kuş kimi kanat açan kızlar Sizler bildiniz mi? Gelin gelin oynaya Başına bal bağlaya Ahir işte bu cahda ağlaya Ne tez yaşadığınız Dünem ki o balacağı Yah sevinen, yah gülen kızlar En mehriban, en güzel kızlar Benim yaşadığım kızlar Kızlar Benim yaşadığım kızlar Anadan halver Gizli gizli okuyan Nalılı kibrikleri Kovuşan da geceler Şirin şirin uyuyan Sizler bildiniz mi? Sizler bildiniz mi? Gelin gelin oynayın Bağlayan hatırlayan Gidip kimişte bucakta ağlayan Ne tez yaşa doldunuz gibi de Dünün içine bulacak Gah sevinen gah gülen kızlar Sen mehriban en güzel kızlar, kızlar Benim yaşadığım kızlar, kızlar Benim yaşadığım kızlar
olacak kızım. Ya sevinen gah gülen kızım. Mehribanen güzel kızlar kızlar. Benim yaşımın kızlar. Yaşadığım kızlar, kızlar ay, kızlar, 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 kızlar. Evet. Çok sağ ol, sağ ol. Sağ ol, min yaşa. Deli bir ağlamak keçdi könlümdən. Ali Mustafayevin sözləri yadıma düşdü. Və Həsən ağa, bilirsən ki, Gülərə xanım çox sevərdi muğamatı. Və tez-tez də xalq mahnıları çalar deyəmlər. İndi bizim veteranlardan, tarihdən, hayatdan xərç edək. İndi özün bilərsən de, onun ruhuna bir şey ithaf edək. Olsun. Olur. Güzel olur. Böyük məmnuniyyətlə. Ofeliya xanım, sizə bir hadisə danışayım. Deməli, bu ümumiyyətlə müğənnilik sənəti
çok derin bir sənətdir. Mən heyranım Mirzə müəllimin bu yaşda, yəni Mirzə müəllimin, səhnəmizin Mirzə müəllimə ehtiyacı var. Maşallah deyim. Maşallah olsun. Mirzə müəllimə mən müraciət elədim bir mahnı ilə. Dedim Mirzə müəllim, belə bir mahnı var, mənim xoşum gəlir. İnanın, gecə saat 1-dən səhər saat 6-nın yarısına qədər o ses yazma evində, studiyada. Bizlə beraber. Bizlə beraber oturdu, oğul darıxmayın, oxuyacağım, bir də oxuyacağım, əslində bir dəfə oxuyur. Ona görə Mirzə müəllim hamımızın əzizidir. Amma bayaq da biz xatirələrdən danışırdıq. Kimlər gəldi, kimlər keçdi bu dünyada. Mirzə müəllim, mən özüm elə müşahidə edeyim. Nə olar? Bu dünyada, bu dünyada kimler geldi, kimler geldi? Bu dünyada, bu dünyada arif olan nakem olmaz. Bu dünyada, bu dünyada arif olan nakem olmaz. Dünyada, dünyada. Her dövranda bir gelmiş var, bin renk çalır bu rüzgar. Her dövranda bir gelmiş var, bin renk çalır bu rüzgar. Hüner göster, bir şey yapar. Bu dünyada, dünyada hüner göster, bir şey yapar. Bu dünyada, bu dünyada. Güzellerdi din iman. Bir gün çeker öz kervanı bu dünyada, bu dünyada. Bir gün çeker öz kervanı bu dünyada, bu dünyada.
yaşantımın bir anlamı kalmadı. Sen gittin ya pencereme, bir kez güneş doğmadı. Sen gittin ya senden sonra mutluluğum olmadı. Senle geçen günlerimin değerini bilmedim. Sen gittin ya yaşantımın bir anlamı kalmadı. Sen gittin ya pencereme, bir kez güneş doğmadı. Sen gittin ya senden sonra mutluluğum olmadı. Senle geçen günlerimin değerini bilmedim. Özledim telinin kokusunu özledim. Özledim sıcak nefesini özledim. Özledim söhbetini, o sesini özledim. Gelmedin göz bebel, can yoldaşım gelmedin. Özledim telini, kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim sohbetini, o sesini özledim. Gelmedin göz bebeğim, can yoldaşım gelmedi. Sen gittin ya gözlerimde yaşlar bir an dinmedi. Sen gittin ya ellerimle resmin bir an düşmedi. Sen gittin ya o gün bugün inan yüzüm gülmedi. Senle geçen günlerimin değerini bilmedim. Sen gittin ya gözlerimle yaşlar bir an dinmedi. Sen gittin ya ellerimden resmin bir an düşmedi. Sen gittin ya o gün bugün inan yüzüm gülmedi. Senle geçen günlerimin değerini bilmedi. Özledim telinin kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim sohbetini, o sesini özledim. Gelmedin göz bebek, can yoldaşım gelmedin. Özledim telini, kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim sohbetini, o sesini özledim. Gelmedin göz bebeğim, can yoldaşım gelmedi. Ben çok özledim, sen gelmedin. Melek Hanım, bu Dan Ulduzunun birinci gündə yaranmasından söhbət gedir. Gülarə xanımla bərabər Respublikamızın əməkdar artisti, ecazkar sənətkar Kamil Cəlilovun əməyini yaddan çıxartmaq bizim üçün düzgün olmaz. Hı-hı. Özü də burada olsa, amma biz dostlar arasında belə bir şey də var. Bir-birimizi yeri gələndə üzünə tərif edirik ki, biraz da ruhlansın, biraz da güzel xatirələr olar onda. Bəli, bəli. Kamil müəllim, yəqin sizin ürək sözləriniz olacaq, amma bir dəqiqə üzr istəyirəm, mən Zaura bir kaset göstərəm. Zaur, yeni çıxıb, Kamil müəllim sizə gələndə təkməyinə bunu bağışladı, bağışlar sizə çatmadı. Çox güzel. Deməli, satışa yeni çıxır bu kaset. Kamil müəllimin burada Qabo sənətində yeni çalarları ilə yeni mahnılar. Xeyirli olsun, uğurlu olsun.
Kamil Cəlləbov bütün Afrikada qulaq asırlar. İranda, Turanda, hər yerdə. Buyurun. Gözəl rəsimləri. Opera xanım, Kamil müəllimə sözü verərsiniz. Sözü verərsiniz, onda çox gözəl xatirələr olar, yəqin ki. Buyurun, Kamil müəllimə. Gülarə xanımla biz 40 ilə yaxındır ki, biz onunla tanışıq. Özü də birinci dəfə Əhsən Dadaşovun ansamblında biz tanış olduq. Əhsən müəllimə çağırmışdı ki, bir əsər var, çalmaq lazımdır onlarla. Solo səsini qəbul vermişdi. Sonra mən Gülarə xanımı orada ilk dəfə gördüm. Mən çalanda Gülarə xanım dedi ki, vay, nə gözəl bu çalır, ay Əhsən müəllim, bəs bunu ansamblı götürərdik. Bu, özü də mən Bayatkürd çalırdım onlarla. Deməli, Gülarə xanım o Bayatkürdə vurulandan sonra ansambl dağıldı, getdi, biz qaldıq studiyada ikimiz tək Gülarə xanımla. Dedi ki, mənim belə bir fikir gəlib başıma, mən istəyirəm ki, bir ansambl təşkil edirik ikimiz. Heyəti sən yığarsın, mən deyir, gedə bilmirəm, o musiqiçiləri toplayarsan. Dedim, nədər? Dedi ki, istəyirəm fleyta qabuğu, alt, skripka, violonçel, kontrabas, ondan sonra tar, tar, ud olmalıdır. Mən də əlavə elədim o da, oturmuşdu Əhsən rəhmətli də, o bizə baxırdı, deyir, aa, çox gözəl olar, Gülarə xan, deyir, bunu düzəlsəz əladır. Mən düşdüm konservatoriyaya, demək, bütün bu orkestrlərə, bir-bir skripka yığma, nə bilim, alətləri bir toplamaq. Biz o vaxtı Gülarə xanımın atası gedir Zeyvin küçəsində olur, o keçmiş Zeyvin küçəsi. Orada küçəsindir. Orada. Yığışdı, ora, bütün bu musiqiçilərin hamısını topladı. Nəysə, hamısı gəldi, oturduq. İndi başladıq biz repertuar düzəltməyə. Hələ müğənnilər yoxdur, heç kəs yoxdur. İşimiz, bu işi ikimiz görürük Gülarə xanımla. Ondan sonra burada Miniradır, Esmiradır, Esmira xanım bax oturur burada özü. Bilir, mən onu konservatoriyadan gətirib gəlmişəm ora, bizim ansambla. 69-cu ildə biz promoter verdik televiziyada, qulaq asdılar, çox bəyənildi. Nəbi Xəzri gəldi ki, o vaxt Nəbi Xəzri sədr müavin idi, dedi ki, bu ansambl belə ulduza bənziyir, ulduz kimi onun səsi var, bunun adını nə qoyaq, nə qoyaq, dedi ki, Donald'ı qoymaq lazımdır. Nəbi Xəzri bu adı verdi. Gülarə xan bir günlərimə gəldi, gördüm, evlərinə gəldim, dedi ki, ay Şamil, bilirsən bir dənə Tofiq Quleyevin mahnısı var, sevdiyim qız mahnıdır, o oxunub istəyirəm, deyir, onu qabuqda sən deyir, gözəl çalarsan onu. Dedim ki, nətər, axı notunu bilmirəm. O, bu, bəlkə bunu göstərəsiniz. Hə. Bax, bunun əl yazmasıdır, Gülarə xanımın əli. Mən bunu öz arxivimdə saxlayıram. Bax, burada sevdiyim qız, sonra aşıq bayatları, bayatlar. Bunu o öz əliləri ilə mənə yazdı, verdi. Dedi ki, afar bunu çalgıyla bizim ansamblına lentə yazdıraq. Həmən o lent bu günləri durur. Ondan sonra bizim bizə gələndə bir gün avtoqrafla mənə öz şəklini bağışladı. Mənim yoldaşıma Sərbər xanıma. Bax burada. Sonra bir yerdə bizim şəklimiz vardı. Gülarə xanımla bir yerdə çəkdirmiş o vaxtı studiyada ansamblına. Bu da ansamblına bir yerdə. Mən bunları bir xatirə kimi saxlayıram. İndi mən istəyirdim ki, həmin bu Gülarə xanımın bir günləri bu sevdiyim qız həmin ki o vaxtı mənə xatirə yazılmışam. İstəyirəm onu bir günləri mən qaboyda ifa edəm, ansamblın ifasında. Yaxşı olun. Buyurun. Thank you.
yaşlandıqca bu solistlərin də yaşlanmağı hiss olunur. Bu bir faktdır, faktordur. Yəni bunu biz inkar edə bilmərik. Amma bəzi vaxt mən qınağa da gəldim musiqi şünaslarla. Yəni Dan Ulduzu və Qarmon. Amma bir alət bizim xalqa məxsus olduğu halda və bunun aləti yeri gəlmişkən biz istifadə eləyə biləcəyimiz halda biz bunu hələ öz alətimiz olaraq niyə digərlərinə biz həvalə eləməliyik? Yəni Danzunda da Qarmonun özünə məxsus bir ifa tərzində yeri ola bilər və artıq biz onu sübuta da yetirib. Və bu axşam da həm tamaşaçılarımız üçün, həm də özümüz üçün Faiqdən xahiş eləyək, gözəl bir melodiya rəqs havası ilə bizi şənləndirsin. Olar mı? Və bizim bu kollektivdə ən çox rəqsi sevən rəqs musiqilərini Esmirə xanımdır. Və bu axşam da həm tamaşaçılarımız üçün, həm də özümüz üçün Faiqdən xahiş eləyək, gözəl bir melodiya rəqs havası ilə bizi şənləndirsin. Olar mı, Ofeli xanım? Sağ olun. Bizim verilişimizdə, gəl səhərimdə, həmişə verilişimizin sonunda bir son beşiyimiz olur. Ən axırıncı o oxuyur. Siz necə məsləhət bilirsiniz? Əla, Ofeli xanım, bu o ənənə biz pozmayacaq. Bizim də kollektivin son beşiyi var. Agün, Agün bala buradadır. O da gözəl bəstəkarımız Mehriban Əhmədovanın Araz üstü şəhəri, hə? Bu mahnını ifa eləyədi. Buyur. Thank you.
Maestro, mən sizin bugünkü gecəyə görə sizə xüsusi təşəkkürümü bildirim. Öz minnətdarlığımı bildirim. Bu gecə o biri gecələrdən fərqli idi. Bu gecədə bizdə həm xatirə vardı, həm köhnə sənətkarlarımız anıldı, xatırlandı, keçmişə qaytardı bizi. Və biz də arzu edirəm ki, sizin dan olduğu instrumental ansamblı bir 30 ildə yaşasın. Və arzu edirəm ki, sizə yeni-yeni bu cürə son beşiklər gəlsin. Sonra köhnə sənətkarlarımız var olsun. Onların səsləri həmişə bizim qulağımızda olsun. Həmişə yaşayın, var olun. Bu dan ulduzu instrumental ansamblı həm sizindir, həm bizimdir, həm də hamımızındır. Sağ olun, sizə uğurlar arzulayıram. Yanınızda əyləşən Esmina Rəşid qızının adından, Abbasın adından, Elxanın adından, bizim ictimai əsaslarla direktor Nadirdir, bizim gözəl müğəndimiz Züleyxa bin İsmailovanın həyat dostu, həyat sirdaşı, Barat qardaşımız burada oturubdur. Onun adından, ümumiyyətlə sənət dostlarımızı, Emilin adından dərin təşəkkürlərimizi bildiririk və dalınız olaraq biz ASTV-yə, deməli, ilk dəfə onlar bizi andılar, yada saldılar, bu kollektivin 30 yaşı tamam olur. Bizim sevdiyimiz bir mahnı var. Biz Flora xanımdan çox çox xahiş edirik. O mahnını biləcəksiniz. Üstümüzdən əsdi külək, üstümüzdən əsdi külək, sən zarafat şirkələk. Biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Mehribanlık saadettir, mehribanlık saadet, saadeti yaşanarız. Ömür şevki mehbettir, ömür şevki mehbet, mehbeti yaşanarız. Ömür şevki mehbettir, ömür şevki mehbet, mehbeti yaşanarız.
Bugün sen bayramıdır inleri, laleler bayrağıdır çölleri. Bayramlar çok yaraşır bizlere, bayram denerme yatır düzlere. Bayramlar çok yaraşır bizlere, bayram denerme yatır düzlere. Bayramlar çok yaraşır bizlere, bayram denerme yatır düzlere. Alışan gözlere bak gözlere, oynamak çok yaraşır kızlara. Boş gündə, gözəl diləklər, günəşli səhər, ruhlu səhər diləyirik sizə. Biz sizi çox istəyirik, biz sizə can sağlığı diləyirik ki, Allah qoysa bizim 40, 50, 60, 100 illiyimizdə belə oturub televiziya qabağında sizi alqışlayasınız. Biz də sizə ürəyimizin hərarətini, məhəbbətimizi yetirəyik. Sağ olun, çox sağ olun. Gel səhərim, səhərim, qəlbim sənə bağ. Gel uyansın şəhərim, nəğməli bu qarlı. Sən dünyanın gözünün nuru sak şəhər səni. Güneşin sevimli yarı tatlı səni. Geyiz üzünü ışıqlat sənin bir həyat. Gəl səhərim, səhərim, gönlüm səni səslər. Gəl uyansın şəhərim, coşsun bizimə.